Qoğal biraz da dığırlandıktan sonra yolda tülküyə rast gəldi. Tülkü dedi: Qoğal, ay qoğal, sən nə qəşəngsən? Dondum qoğal olmuşam, süt ilə yovrulmuşam. Nənədən də qaçmışam, babadan da qaçmışam. Tavşandan da qaçmışam, canavardan qaçmışam. Ayıdan da qaçmışam, səndən nə var qaçmağa? Nə gözəl mahnıdır bu. Amma qəşəng qoğalım mənim. Qocalmışam, pis eşidirəm. Sən gəl otur mənim burnuma və mahnını burada oxu ki, yaxşı eşidim. Qoğal tülkünün burnuna tullandı və mahnısını yenə oxudu. Dondum qoğal olmuşam, süt ilə yovrulmuşam. Nənədən də qaçmışam, babadan da qaçmışam. Tavşandan da qaçmışam, canavardan qaçmışam. Ayıdan da qaçmışam, səndən nə var qaçmağa? Çox sağ ol qoğal, əla mahnıdır. Yenə də eşitmək istərdim. Sən gəl, dilimin üstündə otur və mahnını sonuncu dəfə yenə də oxu mənim üçün. Qoğal elə təzəcə tülkünün dilinin üstünə atlamışdı ki, tülkü ham deyib qoğalı yedi. Burada da nağılımız sona çatdı əziz uşaqlar. Kanalımıza abunə olmağı unutmayın. Hələ